Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi, jurnalist Rauf Mirqədirovdur. Rauf bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Rauf bəylə biz Dağlıq Qarabağ ətrafında baş verən proseslər barəsində, eyni zamanda ötən gündən başlayan atəşkəs pozuntusu barəsində danışacağıq. Rauf bəy, maraqlı proseslər baş verir yenə də, belə deyək. Ötən gün səslənən bəyanatdan sonra qəfildən axşam atəşkəs yenidən pozuldu və hazırda, belə deyək, müharibə şəraiti cəbhə xəttində davam edir. Mən bəyanat dedikdə, belə deyək, Ermənistan prezidentinin biz sülh müqaviləsini dayandırırıq, təxminən belə danışıqları dayandırırıq. Təxminən belə bir bəyanat vermişdi, bəzi yerlərdə başqa cür səsləndirilir. Bu bəyanatla atəşkəsin pozulmasının hansısa bir əlaqəsi varmı? Sözsüz ki, əlaqəsi var. Ən azı psixoloji faktordur. Ermənistan prezidenti bəyanatı təxminən belə səslənirdi ki, biz müvəqqəti olaraq danışıqları dayandırırıq və tələb eləyirik ki, ehtimat tədbirləri işlənib hazırlansın, yəni atəşkəs rejiminə nəzarət sistemi yaradılsın və hətta müxtəlif variantlar təklif olunurdu. Tutalım ki, mən işitmişəm ki, variantlardan biri ondan ibarətdir ki, qoşunların təməz xəttində daimi müşahidəçilər yerləşdirilsin, nəzarət, video nəzarət sistemləri yaradılsın və s. və ilaxır. Və bu tədbirlər, yəni ki, ehtimat tədbirləri, atəşkəs rejiminə nəzarət sistemi yaradılmayana qədər Ermənistan bu danışıqlarda iştirak etməyəcək. Sözsüz ki, bunun ən azı psixoloji təsiri var, situasiya. Situasiya ondan ibarətdir ki, söhbət tərəfləri bir stol arxasında oturtmaq istəyirlər və tərəflərdən biri əgər imtina edirsə danışıqlardan, sözsüz ki, bu müharibə əhval ruhiyyəsini gücləndirir, hər bir ritorikasını gücləndirir. Sözsüz ki, bu atəşkəs rejiminin pozulmasına artıq müəyyən dərəcədə bəraət qazandırır. Əgər danışıqlar yoxdursa, əgər danışıqlardan ən yüksək səviyyədə, prezident səviyyəsində imtina edilirsə, sözsüz ki, bu atəşkəs pozulmasına gətirib çıxarmalıdır. Amma bu, Ermənistanın biz danışıqlardan çəkilirik anlamına gəlmir. Sadəcə danışıqların davam etməsi üçün Ermənistan şərtlər ilə sürür. Şərtlər dayandırır danışıqlarda iştirakı. Prinsipcə bu danışıqlar prosesinin özünün qüsurudur. 94-cü ilin may ayında o atəşkəs rejimi ilə bağlı müqavilə imzalanıb. Sürəsiz müqavilədir. Yəni ki, bunun heç bir vaxt məhdudiyyəti yoxdur. Amma bu demək deyil ki, bu müqavilə daimi qüvvədə ola bilər. Daimi müqavilədir. Yəni ki, sonsuza qədər qüvvədə ola biləcək müqavilədir. Yəni ki, hər hansı bir atəşkəs rejimi ilə bağlı müqavilə onun üçündür ki, danışıqlar üçün şərait yaradılsın və problem danışıqlar yolu ilə həll edilsin. Əgər artıq 22 ildir bu danışıqlar davam edir və problem danışıqlar yolu ilə həll olunmursa, bu ömürlük müqavilə anlamına gəlmir. Sözsüz ki, bu hansısa mərhələdə pozulmalıdır və nəhayət tərəflərdən biri həmin müqavilədən çıxdığını rəsmi də elan edə bilər ki. Niyə məhz indi? İndi bir çox bu proseslər İndi baş verməsinin bir çox səbəbləri var. Sözsüz ki, Azərbaycan tərəfində yorğunluq var. Azərbaycan tərəfi gözləməkdən yorulub. Cəmiyyət də gözləməkdən yorulub. İqtidar da gözləməkdən yorulur. Çünki iqtidar hər dəfə seçkilərə gedir. Seçkilərin necə keçirilməsinin burada o qədər də önəmi yoxdur. Amma hər bir seçkilər önü və seçkilərdən sonra Qarabağ sözsüz ki, Qarabağ probleminin mövcudluğu iqtidarın qarşısında da durur. Digər tərəfdən cəmiyyət də yorulur. Cəmiyyət də həmişə deyir ki, yaxşı, 20 ildir, 22 ildir və nə vaxt? Nə vaxt bu problem həll olunacaq? Çünki iqtidar hər dəfə bu problemin həllini həll edəcəyini söz verir. Yəni ki, bu mütəmadi olaraq baş verən şeydir, biz güclənəcəyik və s. Və Azərbaycanın güclənmə dövrü bitib. Yəni ki, təxminən 2003-cü ildən, 2005-ci ildən başlayaraq Azərbaycana böyük neft pulları gəlməyə başlayır. Sözsüz ki, biz
hərb müdafiə qabiliyyətimizi gücləndirdik, ordunu silahlandırdıq, yeni silahlarla təmin etdik. Burada bu zaman baş verən neqativ proseslər başqa şeydir. Eyni neqativ proseslər Ermənistanda da var idi, korrupsiya da var, hər şey orada da var. Sadəcə olaraq miqyaslar fərqlidir. Çünki Azərbaycanda tutalım 2 milyarddan 3 milyard təxminən hərbi büdcəmiz vardı. Onlarda ki, onların isə hərbi büdcəsi 200-300 milyonu idi. Yəni ki, həmin miqyaslar daxilində hər iki tərəfdə də neqativ hallar var. Amma Azərbaycan cəmiyyətinin gözləntisi, cəmiyyətinin, dövlətinin gözləntisi problemin həllidir. Problemin həllidir. Ermənistan tərəfinin gözləntisi status quo-nu rəsmiləşdirməkdir. Cəmiyyətinin gözləri. Vəziyyət olduğu kimi qalsın yəni. Yəni, ən yaxşı halda da, söhbət ən yaxşı halda gedir. Sözsüz ki, Ermənistanda cəmiyyətin bir çox hissəsi düşünür ki, böyük bir kəsimi yəqin ki, düşünür ki, söhbət hətta Dağlıq Qarabağdan getmir. Ətraf zəbt olunmuş rayonlar, işğal olunmuş rayonları da nəzarət altında saxlamaq lazımdır. Xüsusən bu atəşkəs rejimi aprel ayının əvvəllərində pozulanda, siz fikir verdiniz ki, artıq Ermənistanda o səslər qüvvətli, daha güclü səslənməyə başladı ki, heç bir ərazi güzəşinə gedə bilməz. Öz-özünə çox gülünc bir şeydir, çünki söhbət ərazi güzəşlərindən gedə bilməz. Söhbət Azərbaycan ərazilərinin Azərbaycana qaytarılmasından gedə bilməz. Bu, Ermənistan əraziləri deyil ki, Ermənistan hər hansı bir ərazi güzəşlərindən geçsin. Amma məsələnin qoyuluşu Ermənistan cəmiyyəti üçün və hər gün təkrarlanan bir fikir var və Ermənistan cəmiyyətinin beyninə yer edilən fikir var ki, bu torpaqlar bizimdir, bu torpaqlar uğrunda qan tökülüb, qazanılıb və onları güzəşdə getmək olmaz. Və bugün əgər biz Serj Sarkisyanın o bəyanatını nəzərə alsaq, o əsasən iki faktorla qaynaqlanan məsələdir. Bir faktor, o daimi faktordur. İndi bu saat dedim ki, Ermənistan növbəti dəfə status quo-nu qoruyub saxlamaq, hətta status quo-nu təmin edən mexanizmləri işə salmaq. Çünki ehtimad tədbirləri status quo-nun dəyişməsinə mani olan bilən, hərbi yolların arası dəyişməsinə mani ola bilən mexanizmdir. Onu işə salmağa çalışır və sözsüz ki, beyinlərdə 20 ildən artıqdır ki, bu status quo var və onu rəsmiləşdirmək məqsədi daşıyır ki, danışıqları uzatmaq, danışıqları qeyri-müəmmədiyyətə təxirə salmaq, danışıqların fokusunu dəyişib, problemin həllinə deyil, problemin dondurulmasına yönəltmək. Çünki status quo problemin dondurulmasına yönəltmək. Bu bir tərəfidir. Amma belə olduğu halda Ermənistan niyə atəşkəsin pozulmasında da maraqlı olsun ki? Yəni, status quo-nu saxlamaq istəyirsə, bəs onda niyə hazırda müharibə şəraiti yaranıb? İzirdən, əvvəlcə mən o fikirdə ikinci tərəfi də ondan ibarətdir ki, Ermənistan prezidentinin çox ciddi daxili problemləri var. Daxili problemləri var. Yəni ki, müxalifət, siz bilirsiniz ki, son dövrlərdə çox kəskin çıxışlarla həm əvvəlcə konstitusiya dəyişikliklərinin əleyhinə çıxdı, indi seçkilər yaxınlaşır, seçkilərlə bağlı problemlər var. Cəmiyyət Sarkisyanı güzəşdə geçmək arzusunda ittiham eləyir və s. Və ən əcaib ondan ibarətdir ki, özünün qərb yönlü Ermənistan Avro-Atlantik məkanına inteqrasiyası tərəfdarı olan müxalifət belə, qərbçi müxalifət belə, Qarabağ məsələsində bugün söhbət interpretasiyanın tərəfdarlarına ilk növbədə gedir, eks-prezident interpretasiyanın tərəfdarlarına. Onlar ən, demək olar ki, radikal barışmaz mövqədəmsa çıxış edirlər. Belə bir şəraitdə Qarabağ məsələsi Ermənistanın daxili siyasi proseslərinin inkişafında çox çıxdı bir faktora çevrilib. Heç bir güzəşdə getmək olmaz və sözsüz ki, bu da onun bugünkü mövqeyinə ciddi təsir göstərib, vaxt udumaq məqsədi daşıyır. O ki, qaldı cəhbədəki atışmalar. İndi deyirəm, burada Azərbaycan cəhbədəki atışmalardan status quo-nun dəyişməsini gözləyir. Cəbhədəki açıqmalar, atəşkəs rejiminin pozulmasından istifadə edərək, Azərbaycan təbii olaraq göstərir ki, status quo qeyri-müəyyən müddətə qədər davam edə bilməz.
o dəyişməlidir, nəsə addımlar atılmalıdır. Ermənistan əks mövqedən, o həmin eyni faktlardan, eyni hadisələrdən əks mövqedən, əks maraqlar üçün istifadə edir. Deyir ki, döyüşlər gedən zaman, toqquşmalar baş verən zaman heç bir sülh danışıqları olmaz, ola bilməz. Bütün qüvvələr, bütün səylər, bütün diplomatik kanallar həmin status quo-nu qoruyub saxlamağa, atəşkəs rejimini gücləndirməyə, atəşkəs rejimini təmin olunması mexanizmlərinin yaradılmasına yönəlməlidir. Eyni hadisələrin, eyni faktlardan tərəflər öz maraqlarına uyğun fərqli məqsədlər üçün istifadə edirlər. Və baş verən, mən spekulyasiya həmişə, əgər siz məqalələrimi oxusunuz, mən deyəm, atəşkəsin kimin tərəfindən pozulması ilə bağlı, mən heç bir spekulyasiyalar etmək istəyirəm. Çünki orada doğrudan da daimi heç bir monitoring yoxdur. Kim birinci atəş açır və həmin atəşin cavabı olaraq kim daha güclü atəş açır, onun cavabı olaraq kim daha güclü atəş açır, bunu müəyyən etmək çətindir. Ancaq mövcud şərait, mövcud qüvvələr nisbəti, sözsüz ki, bura yəqin bir söhbət eləyəcək, xarici faktorlar da daxildir, xarici faktorlar ona gətirib çıxarır ki, bu atəşkəs rejimi bundan sonra pozulması ehtimalları, aprel ayının əvvəlindən baş verəndən sonra, pozulması ehtimalları daha çoxdur, nəinki ondan əvvəl. Çünki ondan əvvəl psixoloji baxımdan tərəflər də ona öyrəşmişdir, 20 ildir, 22 ildir biz qarşı-qarşıya durmuşuq, heç kim atəşkəsi pozmur. Atəşkəsi pozmur, heç kim müharibə eləmir. Bu, unikal doğrudan da bir situasiyadır. Çünki bütün münaqişə zonalarında bu və digər dərəcədə ya ayrıcı qüvvələr yerləşdirilib, ya sülh məramlı qüvvələr yerləşdirilib. Bir dənə hələ Ukraynada artıq səslənir ki, ATƏT polis misiyası tədbiq olunsun. Amma Azərbaycan Ermənistan münaqişəsində qoşunların təməs xəttində heç bir şey yerləşdirilməmişdir. Və belə bir təəssürat yaranırdı ki, bu daimi də davam eləyə bilər, pozulmayacaq və maraqlar gerçəkləşəcək başqa yollarla. Deyirsiniz ki, Ermənistan maraqlıdır status quo-nun bu formada saxlanılmasında. Amma belə deyək, üçüncü tərəf olan və münaqişənin daha çox öz əlində saxlamağa çalışan Rusiya faktoru da var və status quo-lar heç vaxt Rusiyaya sərf etməyib. Misal üçün, Abxaziya, Osetiyan status quo dondurulmuş münaqişə kimi artıq qalsa da, artıq Gürcüstan yoxdur Rusiyanın yanında. Və yaxud da ki, Qırım Rusiyanın, belə deyək, əlində qalsa da, Ukrayna yoxdur Rusiyanın yanında. Belə çıxır ki, yəni Ermənistan Rusiyanın istəyinə zidd gedir bu məsələdə? Bilirsiniz, mənə gəlir ki, bu bir qədər sxematik yanaşmadır. Ermənistan ondan əvvəl Rusiyanın yanında yemədi mi? Bəli. Yanında deyildi. Şvarnadzanın vaxtında yanında idi bir qədər. Gürcüstan nədir? Gürcüstan. Ermənistan nədir? Hə, Gürcüstan. Gürcüstan üzr istəyirəm. Rusiyanın yanında idi mi? Yanında deyildi. Hətta Şvarnadzanın da vaxtında heç o qədər də yanında. Amma Azərbaycan kimi balanslaşdırılmış bir siyasət həyatı keçirirdilər. O sözsüz. Və yaxud da ki, Ukrayna. Ukrayna Yanukoviçin heç dövründə belə Rusiyanın yanında deyildi. Və Rusiyanın yanında olmasının qeyri-mümkünlüyü, əslində qalsa qeyri-mümkünlüyü həmin hadisələri 14-cü ildə gətirib çıxartdı və nəticə etibarilə Qırım və Donbas Luhansk işğal olundu faktik olaraq. Qırım ilxaq olundu, Donbas Luhansk işğal olunub Rusiya tərəfindən. Burada, bilirsiniz, biz... Amma bir məsələ də var. Yanaşma... Ukrayna, Gürcüstan Rusiyanın yanında tam olaraq olmasalar da, qərbə istəkləri olsa da onu dilə gətirmirdilər. Dilə gətirdikdən sonra bu hadisələr başlarına gəldi. Bilirsiniz, mənə elə gəlir ki, Gürcüstanla bağlı da, Ukrayna ilə bağlı sizin dedikləriniz o qədər də həqiqətə uyğun deyil. Ola bilər. Gürcüstan həmişə, mənim yadım, hətta Şvarnadzanın dövründə, qərbə yönəlik siyasət yeritdiyini elan edirdi və Avropa məkanı inteqrasiyanı qarşısından məqsəd doğrudur, qoyurdu. Abxaziya-Asetiya problemlərinə baxmayaraq, əgər yadınızdasısa, Gürcüstan Avropa Şurasına Cənubi Qafqaz dövlətlərindən birinci olaraq daxil oldu. Ümumdünya Ticarət Təşkilatına daxil oldu.
NATO ilə birinci olaraq əməkdaşlıq etməyə başladı. Avropa Birliyi ilə birinci olaraq əməkdaşlıq. Bunların hamısının əsası Şirvanşah dövründə qoyulub əslində qalsa. Əslində qalsa Saakaşvili hakimiyyətə gələndən sonra ritorika ancaq dəyişmişdi. Söz dəyişmişdi, siyasət dəyişməmişdi. Siyasət ola bilər bir qədər sürətləndirirdi. Burada problem onda deyil ki, biz nə deyirik. Problem daha çox ondadır ki, biz nə edirik, nə edirik və bizə nə etmək bizim maraqlarımıza cavab verir. Mən çox vaxt bu misalı gətirirəm. Təsəvvür edirsə, Suriyadan çox böyük bir qaçqın axını var da, dünya, Avropa ölkələrində. Avropa ölkələrində. Nə üçün Avropa ölkələrində? Niyə Rusiyaya yox? Maraqlıdır, bu sual çox ekspertlər verir. Bəli. Suriyada yəni yaşayan, o ağır vəziyyətdə yaşayan insanlardan söhbət gedir. Neçə ildir müharibə şəraitində yaşayan, neçə ildir Türkiyədə ki, o kamplarda, düşərgələrdə ən belə antisanitariya şəraitində və s. çox ağır şəraitdə yaşayan insanlar belə nə üçünsə Rusiyaya üst tutmurlar. Tuturlar Avropa. Bəli. Söhbət bizim Rusiya ilə və yaxud birgə olmağımız istəyimiz və yaxud da istəməməyimiz Rusiya ilə ondan asılı deyil ki, hakimiyyətdə kimdir, kimdir. Daha çox ondan Rusiyanın özündən asılıdır. Rusiya cazibədar deyil. Rusiya cazibədar olsaydı, tutalım da, Rusiyada tutalım Avropa standartlarını və yaxud da ondan daha yüksək standartlar olsaydı. Söhbət sosial standartlardan gedir, siyasi standartlardan gedir və s. və ilaxır. Söhbət qanunun aliniyidir, siyasətin damamlılığından gedir, korrupsiyanın aşağı səviyyədə. Bütün bu standartlar olsaydı Rusiyada, bərabər, ən azı bərabər hüquqlu, əməkdaşlığın görüntüsünü yaratmaqdan gedir ən azından. Ən azından sözsüz ki, NATO-da ən çox söz sahibi Amerika Birləşmiş Ştatlarıdır və 1-2 Avropa ölkəsidir. Amma heç olmasa Hollandiya kimi və digər dövlətlər NATO-nun qərarlarına veto hüququna malikdir və bəzi hallarda onlar bu çox istifadə edirlər. Amma mən misal gətirəm, kollektiv müqaviləsi təşkilatı var da. Rusiya son dövrlərdə həmin müqavilənin mövcudluğu, həmin təşkilatın mövcudluğu dövründə Osetiya, Cənubi Osetiya, Abxaziya, Qırım münaqişələrində birbaşa iştirak edib. Onların razılığını alıbmı? Ən azı ən yaxın hərbi siyasi müttəfiqlərinin razılığını heç olmasa görüntü xatirinə alıbmı? Ümumi bir qərarın çıxarılmasına nail olubmu? Onların fikrini ümumiyyətlə soruşubmu? Qırımın ilxaqı zamanı və s. Söhbət, mən hələ başqa kriteriyalar sadalarım, sosial kriteriyalar demirəm və s. Söhbət, yəni ki, bu halda Azərbaycan nə üçün Azərbaycanın indiki iqtidarı Rusiyanın bir... Əslində, sual ondan ibarət deyildi, Rav bəy. Sual ondan ibarətdir ki, əgər status quo-nun qalmasını Ermənistan istəyirsə, Rusiya isə təbii ki, bu status quo-nun qalmasını istəmir, çünki qaynar qazan kimi daim əlində saxlamağa çalışır bunu. Belə çıxır ki, Ermənistan Rusiyanın istəyinə zidd çıxır. O qədər də yox. O qədər. İlk nəzərdən mən belə bir təəssürə. Mən ona gətirib çıxartmaq istəyirdim. Situasiya ondan ibarətdir ki, Cənubi Qafqazdakı münaqişələrdə, Qarabağ münaqişəsində nəticə ehtibarı ilə Rusiya üçün münaqişənin həlli ilə, münaqişənin dondurulmuş halda saxlanılması və yaxud da münaqişənin qızışması baxımından hər iki variant, hər üç variant hətta ona sərfədir. Hər üç variantdan istifadə edir. Çünki, nə üçün mən deyirdim, heç bir dövlət bugün Cənubi Qafqazdakı, hətta Ermənistanda daxil olmaqla, Rusiyanın yanında olmaq istəmir. Hətta mən Ermənistan gedib gəldiyim üçün və başıma bütün gələnlərin əsasındakı onda olduğu üçün 2013-cü ilin yazıydı, Ermənistanda konferansda iştirak edirdim və orada bu məsələlər müzakirə olunurdu. Ermənilər təxminən Avropa nümayəndələrinə deyirdilər ki,
siz payızda asosiativ saziş imzalanmalıydı. Xahiş edirik, nəsə təklif edin, bu dəfə bizi aldatmayın. Yəni ki, söhbət gürcülərlə ermənilər daha çox deyirdilər. Ermənilər də buna dəstək verirdilər ki, bizim heç olmasa ümidimiz olsun. Və digər tərəfdən də orada münaqişələr də müzakirə olunurdu. Deyirdilər ki, yox, münaqişənin həllində biz Rusiyanın hərbi dəstəyinə, öz təhlükəsizliyinə, hərbi dəstəyinə ümid edirik. Mən də onda orada çıxışım oldu və orada dedim ki, siz, yəni ki, üzr istəyirəm, ruslar tamamilə ağıldan kəm hesab edirsiniz, onlar sizin təhlükəsizliyinizi təmin edəcək, siz də gedib Avropaya inteqrasiya olunacaq. Bu cür olmur. Bu cür olmur. Yəni, əvvəlcədən bu təhlükəni görürdünüz. Siz məcbur olacaqsınız, ruslarla gedəsiniz. Çünki əgər siz öz təhlükəsizliyinizi digər mexanizmlərlə təmin edə bilmirsinizsə, söhbət tutalım ki, ən azından regionda qonşularla sülh şəraitində olub təhlükəsizliyi təmin etmək olar və yaxud da digər bir güclü bir hərbi siyasi müttəfiq qazanmaqla təmin etmək olar. Digər güclü hərbi siyasi müttəfiqiniz yoxdur, bu NATO-dur və s. onların regionda təmsilçiliyi yoxdur, ümumiyyətlə, Qərbin, Amerika Birləşmiş Ştatlarının regionda hərbi siyasi təmsilçiliyi yoxdur. Qonşularla da dil tapmaq istəmirsiniz. Nə Türkiyə ilə, nə də Azərbaycanla dil tapmaq istəmirsiniz. Bu deməli, sizin təhlükəsizliyiniz sözsüz ki, Azərbaycanın sizinlə ərazi problemləri olduğu üçün, siz işğal etdiyiniz üçün Azərbaycan sözsüz ki, bu situasiyada sizin təhlükəsizliyinizin təminatçısı ola bilməz. Əksinə, təhlükə olacaq ki, öz ərazilərini almağa çalışacaq. Və başa düşürsünüz, bu halda Rusiya üçün çox sadədir manipulasiya etmək. Tutalım ki, hesab eləyək, dondurulmuş halda qalırsa situasiya, Ermənistan təhlükəsizliyi üçün daimi bir təhlükəyə var. Daimi təhlükə var. Ermənistan hal-hazırda istəyir-istəməkdir, Rusiyaya sığınmalıdır və tamamilə onun nəzarəti altına olur. Azərbaycan sözsüz ki, bu halda söhbət Rusiyadan gedir və Rusiyanın regiondakı hərbi təmsilçiliyindən gedir. Hərbi təmsilçiliyindən gedir. Sözsüz ki, Rusiyanın mövqeyini həmişə biz hakimiyyətdə kimin olub-olmamasından asılı olaraq nəzərə alacaq. Və bu hal manipulasiya imkanları yaradır. Kifayət qədər manipulasiya imkanları yaradır. Tutalım ki, ən azından Azərbaycanın qərblə əməkdaşlığını zəiflətmək, inteqrasiyasını zəiflətmək mümkündür. Azərbaycanın həmişə təhlükə yaratmaq təhlükə problemi var Azərbaycan üçün. Hərbi münaqişə başlayarsa Rusiyanın qatışması məsələsi var və s. Bu mexanizm var. Tutalım ki, sülh. Hə, sülh rusların təklifləri çox sadədir də. Biz torpaqların bir hissəsini sizə veririk, 2 ay sonra gəlir və Dağlıq Qarabağın statusu sonradan müəyyənləşir. Bu halda da sözsüz ki, onlar sülh məramlı qüvvələr vasitəsində regiona daxil olmaq istəyirlər və bu halda yenə də Azərbaycanın nəzarət altına götürürlər faktiki olaraq bütünlükdə. Bu da onları qane eləyir. Yəni ki, deyəndə ki, amma bu Azərbaycanı, Ermənistanı nə də Azərbaycanı qane eləyir. Problem ondan ibarətdir. Ona görə də o sülh məramlı məsələsində 93-cü ildən başlayaraq, hələm 92-ci, 93-cü il sülh məramlarla bağlı çox ciddi mübahisələr olub. Əvvəlcə hesab eləyirdi ki, heç bir dövlətin təmsilçiliyi 30%-dən artıq olmamalıdır. Sonra da belə bir variant oldu ki, ümumiyyətlə Minsk qrupunun üzvləri, ümumiyyətlə həmsədir dövlətlərinin qüvvələri orada olmamalıdırlar. Və bu əslində Azərbaycan və Ermənistandan, ya Azərbaycana, ya da Ermənistandan gələn təkliflər, daha çox Azərbaycanın dəstəklədiyi təklifləri idi ki, bu məsələn Rusiyanın regiona qayıdışının hərbi siyasi təmsilçiliyin qayıdışının qarşısını almaqdır. İndi deyək ki, hərbi əməliyyatlar başladı. Bu üçüncü variantı deyirik. Hərbi əməliyyatlar başlayanda yenə də regionda hərbi siyasi təmsilçiliyi olan yeganə dövlət Rusiyadır. İran qarışmayacaq, Türkiyə qarışması çox problematikdir. Rusiya mövcudluğu var. Yəni, hadisələrə operativ hərbi müdaxilə etmək imkanı Rusiyanın əlindədir. Yenə də tutalım ki, hansısa variantda bu dövlətlərə təsir edib, ya ərazi qopardılması nəticəsində, ya Ermənistanın özünü tamamilə tutalım ki, bu ərazilərə Ermənistanın nəzarət aldığına
verilə bilər və yəni ki, yenə də Rusiya nəsə qoparda biləcək özü üçün. Və buna ümid edilir. Necə ki, Kırım oldu, necə Abxaziya oldu, Asetiya oldu. Rauf bəy, mən istəyirəm ki, baş verən prosesləri ardıcıllıqla mən səsləndirim, sonra sizin analizinizi eşitək. Son günlər maraqlı proseslər baş verir. Hər iki tərəfə John Kerry-nin zəng vurması, yəni Ermənistan prezidentinə, eyni zamanda Azərbaycan prezidentinə Dağlıq Qarabağla bağlı danışıqlar aparması, vəziyyəti öyrənməsi və bunun ardınca cəbhə xəttindəki gərginliyin artması. Və eyni zamanda Türkiyə prezidentinin Azərbaycana gəlməsi və bilirsiniz ki, Rəcəb Tayyip Erdoğan Bakıdadır və iki dəfə bundan əvvəl Azərbaycana gəlmək istədi. Türkiyədə terror hadisəsi baş verdi. Bu dəfə isə Azərbaycana gəldikdə Qarabağdan belə hadisələr baş verir və üçüncü məsələ hər iki ölkədə eyni oxşar hadisələrin baş verməsi. Sırağı gün Bakıda metro xəttinin yaxınlığında yerləşən və şaxtasının yaxınlığında yerləşən bir obyektdə partlayışın baş verməsi çox güman ki, bunun ağır fəsadları ola bilərdi. Belə xoşbəxtlikdən belə deyək, itki olmadı. Və Ermənistanda avtobusun partladılması və eyni zamanda 2 nəfərin və 7 nəfərin 2 nəfərin ölməsi, 7 nəfərin isə yaralanması ilə nəticələndi bu hadisə və son məlumat da odur ki, bomba partlayışından baş verib bu hadisə. Belə görünür ki, kimsə hər iki ölkədə bütün bu baş verənlərin sanki ssenarisini yazır. Nə düşünürsünüz? Bilirsiniz, terror aktları çox ağır iddiamdır. Terror aktlarına bənzər hadisələr dedim amma. Yəni ki, faktiki olaraq Ermənistanda baş verən 100% artıq terror aktı kimi dəyərləndirilə bilər. Çünki minik avtobusunda bombanın partlayışı artıq əgər doğrudan bomba partlayıbsa, bu terror aktı. Terror aktı dedim. Amma çox ciddi iddiamlardır bunlar. Yəni kimə ünvanına səslənməsinə asılı olmayaraq çox ciddi iddiamlardır. Bu hadisələrin arasında birbaşa əlaqənin olması ola bilər. İstisna deyil. İstisna deyil, çünki prinsip etibarilə həm Ermənistanda, həm Azərbaycanda daxili problemlər də var. Ermənistanda bu problemlər elə bil ki, mütəmadi xarakteri daşıyır, çünki iqtisadi vəziyyətləri son illər heç vaxt gözəl olmayıb, həmişə sosial narazılıqlar olub. Azərbaycanda sözsüz ki, son dövrlər müəyyən sosial narazılıqlar yaranıb, qiymətlərin artımı ilə bağlı, manatın devalvasiyası ilə bağlı və s. və ilaxır. Sözsüz ki, bu məsələlərin hamısından istifadə etmək istəyən xarici qüvvələr də var. Terror hadisələri ölkədəki narazılıq şıqalasını çox güclü artırır həmişə. Bu sözsüz ki, ola bilər. Amma terror hadisələrinin birbaşa Qarabağ probleminin əlaqəsi bir qədər mürəkkəbdir. Çünki daha çox o daxili ünvanlı hadisələr, daxilə ünvanlanmış hadisələr, daxili siyasi prosesə. Türkiyə məsələsi daha ciddidir. Kerenin zəngi hər iki dövlət başçısına çox ciddi amildir. Əslinə qalsa, mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları, Vaşinqton bu hadisələri də hər halda aprel ayının əvvəllərində özünü çox qeyri-adekvat apardı. Onu da yada sala bilərəm ki, aprel hadisələri də hər iki prezidentin Vaşinqtonda olduğu dövrə düşdü. Bu da çox maraqlı. Eyni zamanda Azərbaycan prezidentinin John Kerry ilə və digər rəsmlərlə görüşü ərəfəsindəydi. Bəli, Joe Biden. Yəni, bu da çox maraqlı şeydir. Mən nə üçün deyirəm, qeyri-adekvat apardı Amerika Birləşmiş Ştatlarının rəsmiləri? Hər iki prezident oradaydı, amma ateşkəs rejimi haqqında razılaşma Moskvada və baş qərargah rəislərinin görüşündə əldə olundu. Bu bir qədər Sergey Şoygu və Nəcməddin Sadıqov da, yəni onlar nəzarət edirlər. Azərbaycanda Nəcməddin Sadıqov iştirak edirdi. Yəni ki, çox asanlıqla mən düşünürəm ki, Vaşinqtonda iki prezidentin görüşünü təşkil etmək olardı. Hər halda inanmıram ki, Serj Sarkisyan və yaxud da ki, İlham Əliyev, Joe Biden və yaxud da Kerry-nin görüş təklifindən imtina eləyərdilər və o razılaşma orada əldə olunur. Faktiki olaraq hadisələrin ilkin mərhələsində Amerika Birləşmiş Ştatları təşəbbüsü Rusiyaya verdi.
Rusiyaya verdik və o vaxt məndə əgər bilmirəm siz mənim oxumusunuz müsahibələrimi yox, mən demişəm ki, belə təəssürat yaranırdı ki, Rusiya həmin hadisələrə hazır idi. Əvvəlcədən hazır idi. Bilirsiniz, ümumiyyətlə bu cür hadisələr baş verəndə böyük dövlətlər bir qədər vaxt tutmağa çalışırlar. Çünki bu atəşkəs rejiminin adi pozulması ola bilərdi. Çünki Azərbaycanla Ermənistan arasında atəşkəs rejimi son aylar hər gün pozulurdu və yüz dəfələrlə pozulurdu. Yəni ki, bu adi bir, sıradan bir hadisədir və ya geniş miqyaslı əməliyyatları keçiddir. Bunu ən azından öyrənmək lazımdır. Ona görə də ilkin reaksiya əksər hallarda Xarici İşlər Naziri yox, Nazirliyi səviyyəsində, onun sözçüləri səviyyəsində olur. Biraz vaxt tutmağa çalışdılar, görsünlər ki, doğrudan nə baş verəcək. Sizin yadınıza salmaq istəyirəm ki, hadisələr gecə başladı. Bəli. Səhər tezdən saat 11-12 radələrində Peskov dərhal bəyanat verdi. Peskov bəyanat, Peskov prezidentin bəyanatını səsləndirdi. Bəli, bəli. Bu biraz fərqli şeydir. Vladimir Putinin mətbuat xidmətinin rəhbəridir və öz fikirliyini də söyləyə bilər. Mətbuat xidmətinin rəhbəri öz fikirlərini də söyləyə bilər. Amma bu dəfə öz fikirlərini söyləmirdi. Prezidentin bəyanatını səsləndirirdi. Ondan sonra Lavrov qarışdı, Şoygu qarışdı, Barcuja qarışdı. Elə bil ki, bütün bu bəyanatlar, bütün bu addımlar əvvəlcədən hazırlanmışdı. Əvvəlcədən güya ki, planlaşdırıldı. Çünki mən yenə deyirəm, əksər hallarda böyük dövlətlər bu cür hadisələr başlayanda biraz vaxt tutmağa, hadisələri öyrənməyə çalışırlar. Amma Amerika Birləşmiş Ştatlarının tərəfindən heç bir addım atılmadı. Amma indiki vəziyyətdə Kerrinin nə üçün maraqlıdır. Hətta Lavrovun səfərinin uğursuzluğunu, çünki gözləntilər çox böyüdü Lavrovun səfərindən, o cümlədən Bakıda da gözləntilər çox idi, ancaq ən azından mətbuat orqanlarından hiss eləmək olardı ki, belə ümidlər var idi ki, Lavrov Yerivandan müəyyən bir sülh planı ilə çıxış edəcək və qayıdacaq, müəyyən bir nəticələr əldə edərək qayıdacaq və təşəbbüs tamamilə Rusiyanın əlinə keçəcək və Azərbaycan həll etməlidir, Rusiyanın qoşunlarının Azərbaycan qayıtmasına razılıq versin, ya verməsin. Təxminən belə bir əhval ruhiyyə yaranırdı mətbuat orqanlarından ən azı oxuyarkən. Nə dərəcə Lavrov buna özü arzulurdu, nə dərəcə Lavrov belə bir məqsədi qoymuşdu öz qarşısına? Qarşısına bu başqa məsələdir. Çünki mən düşünmürəm ki, Lavrov 100% qarşısına belə bir məqsəd qoysaydı, Sir Sarkisyan o cür bəyanatlardan çıxış edə bilərdi. Ki, biz danışıqlardan ümumiyyətlə imtina edirik hazır ki mərhələdə. Söhbət hətta hər hansı bir razılaşmadan da yox, ümumiyyətlə söhbət danışıqlardan iddiam edirik və bütün diqqəti tamamilə başqa məsələlərdə cəmləşdirməyə tələb edirik. Bu, Rusiyanın Ermənistan kifayət edə təsir imkanları var. Ən azından danışıqlardan imtina sözünü Sir Sarkisyan işlətməzdi. Mən düşünürəm, buna ancaq nail, ən azından buna nail olmalı. Amma yenə də əli boş qayıtdı Moskvaya. Bundan sonra Kerri zəng eləyir. Bu, burada mən, məsələn, son dövrlərdə qərb dövlətlərinin bəyanatlarında kifayət qədər ciddi dəyişiklik var. Söhbət təkcə aprel hadisələrindən gedir. Apreldən əvvəl də həmin bəyanatlar səslənirdi, amma o qədər də güclü səslənmirdi. Söhbət ondan gedir ki, status quo saxlanması yol verilməzdir, məqbul deyil. Status quo müharibəyə aparan yoldur. Və bu səslər bugün Vaşıqtondan və Avropa, Fransanın Xarici İşlər Naziri, ya dövlət katibidir, mən bir qədər Yerivanda edib bu günlərdə. Onun dilindən də çox səslənir və s. və ilaxır. Bu, Kerrinin qarışması artıq bu ciddi amildir. Təşəbbüsü Rusiyanın əlindən ən azından almaq cəhdi və yaxud da ki, Rusiya təşəbbüsünün uğursuzluğunun təsbitidir. Moskva təşəbbüsünün uğursuzluğunun təsbitidir. Yəni ki, siz bacarmısınız, indi biz qaçışırıq. Çünki prinsipcə onların qatışmaq imkanı aprelin əvvəlində var idi. Onlar qatışmadılar onda. Çox asanlıqla qatışa bilərdilər və məsələni hansı şəkildə yolunu qoya bilərdilər orada. İndi Türkiyə məsələsinə gələk. Türkiyə məsələsi mən düşünürəm daha mürəkkəbdir artıq. Türkiyə ilə Rusiya arasında tarixi münasibətlər var. Və
Tarixi soyuq münasibətlər var. Desək daha düzgün olar. Tarixi münasibət, tarixi rəqabət var. Ən azından ən yumşaq cins rəqabət var. Və bu rəqabət gözlənilən rəqabətdir. Yəni ki, proqnozlaşdırılan rəqabətdir və əslinə qarşısı alınmaz bir rəqabətdir. Qarşısı alınmaz rəqabətdir. Nə üçün qarşısı alınmaz rəqabətdir? Hər ikisi materik imperiyalardır. Tarixə materik imperiyalardır. Bəli. Və bu iki tarixə materik imperiyalar çox yanaşı yerləşibdir. Onlar genişlənmək istəyəndə biri digərinin maraqlarına, maraqları ilə toqşur. Həmin ərazilər toqşur. Məsələn, İkinci Dünya Müharibəsi ərəfəsini yada salın Rusiya ilə Almaniyada. Pribaltikanı verdilər Rusiya, Mərkəzi Avropanı verdilər Almaniyaya, Polşanın bir hissəsini verdilər. Axırda yenə də gəldilər toqşular, çünki genişlənmə imkanları daralır. Elə ki, genişlənmə imkanları daralır, Rusiya ilə Türkiyə bu tip ölkələrdəndir. Onların rəqabəti, onların soyuq münasibətləri prinsipi daimidir. Məsələn, Suriyadakı toqquşumuz, münasibətlərin toqquşması. Bu da təbiidir. Ərəb dünyası, yaxın şərq, Türkiyənin tarixin ərazisi olub. İşğal etdiyi müstəmləkələri olub hamısı. Və İkinci Dünya Müharibəsindən sonra Rusiya orada kifayət qədər fəal olub həmişə. Rusiya həmin məkana qayıtmaq istəyir və Türkiyə də həmin məkana qayıtmaq istəyir. Bugün Erdoğan Türkiyəsi xüsusilə o məsələlərə həm ideoloji baxımdan, həm təbliğatı baxımdan çox ciddi diqqət verir. Onların diplomatik ritorikasına da fikir versəz, Osmanlı, Osmanlı Türkiyəsi və s. və ilaxır. Etkili olduğu ərazilər var. Həmin ərazilər odur. Eyni zamanda tarixən Türkiyənin etkili olduğu ərazilər var. Bu da keçmiş Sovetlər Birliyinin daxil olan türk dilli dövlətlərdir. Türkiyə orada qayıtmaq istəyir. Düzdür, bir qədər necə deyək, Rusiyaya həmişə başını qaldırıb baxa-baxa biraz ürkək-ürkək qayıtmaq istəyir, ancaq qayıtmaq istəyir. Çünki Azərbaycandır, Orta Asiya dövlətləridir, bunlar hamısı türk-dilli dövlətlərdir və Türkiyə digər tərəfdən özünü türk-dilli dövlətlərin bir lideri kimi görür. Yəni ki, bu rəqabət gözlənilendir. Yəni ki, o vaxtlar... Biz biraz geniş götürdük. Mən istəyirəm ki, biraz... İndi sözsüz ki, Moskvanın qorxduğu bəzi şeylər var. Türkiyə həmişə qaçırdı Moskva ilə, Ankara Moskva ilə açıq qarşıdurmadan qaçırdı. Bugün açıq qarşıdurma mərhələsindədir bu iki dövlət. Bu cür hallarda düşünürəm ki, Moskvanın ən çox qorxduğu bir şey baş verə bilər. Və Moskvada bunu düşünürlər, düşünürəm ki, Azərbaycanla Türkiyə arasında doğrudan da hər hansı bir hərbi müqavilə imzalana bilər. Və bu hərbi müqavilə Azərbaycan üçün hansısa şəkildə NATO-nun da olmasa bir sıra NATO dövlətlərinin dəstəyini qazandıra bilər və söhbət Azərbaycandan da hətta getmir geniş mənada. Regionda Rusiyadan kənar hərbi siyasi təmsilçilik yarana bilər və region hadisələr artıq tamamilə Rusiyanın nəzarətindən çıxa bilər. Çünki hərbi siyasi təmsilçilik artıq Rusiyanın əl qolunu bağlayır. Birbaşa müharibə, açıq müharibə Rusiyanın da maraqlarına cavab vermir. Rusiya Azərbaycanı təsir göstərə bilər, Ermənistana təsir göstərə bilər, Ermənistanı sıxışdıra bilər, Gürcüstanı sıxışdıra bilər. Amma birbaşa böyük dövlətlərlə müharibə aparmaq, o qədər də Rusiyanın maraqları çərçivəsində deyil. Bu, Rusiyanı həddindən artıq ağır vəziyyətə qoya bilər. Ona görə də bəzən, məsələn, regional bloklar yaradılması təcrübəsi var idi. Bəli. Sento, Seato kimi var idi regional bloklar yaradılması. Orada Amerika ola bilər, Britaniya, Böyük Britaniya ola bilər, Türkiyə ola bilər və bu hətta NATO çərçivəsindən kənar bir blok yarana bilər ki, çünki NATO-da qərarların qabulu daha problematikdir. Artıq vaxtda danışmışam. Mən ona görə də bugün Türkiyə-Azərbaycan yaxınlaşmasının konkret bir müstəviyə, hərbi siyasi müstəviyə keçməsi mən düşünürəm ki, Moskvanı kifayət qədər narahat edir. Təşəkkür bildirəm, Rauf bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız siyasi şərhçi jurnalist Rauf Mirqədirov idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.